Salam dostlar, hər vaxtınız xeyirli olsun. Deməli, arıçı yazıq hər videolarında paylaşır. Balın qaymağı, nə bilim, zavrus. Yəni, əsas bunun adı nədir? Şanın möhürü, yəni çərçivələrdəki şanın möhürünü açmamış bal süzmək mümkün deyil. Ona görə baxın buna balın qaymağı da deyilir. Əslində rus dilindədir zavrus. Zavrus sözü Azərbaycanın elmi dilində deyil. Zavrus rus dilindədir. İndi bizdə balın qaymağı deyirlər. Yazıq arıçı hər hoqqadan çıxır ki, bu həqiqətən əslində xeyirli bir şeydir. Hər hoqqadan çıxır yazıq arıçı ki, bunu təki satsın. Neydi qardaş, mən 20 ildən yuxarıdır arıçılıqla məşğulam. İndiyəcən mənə bir nəfər deməyib ki, mənə balın qaymağını sat. Hər zaman da pay vermişik. Bəlkə də o pay verənlər də elə baxır ki, başqa bir düşüncə ilə. İndi baxın, mən bunu bir balaca üzərinə su əlavə etdim. Deməli, bunu arxanada yaxın yerdə qoymaq doğru deyil dostlar. Təxminən bir 5 dəqiqədən sonra baxarsınız burada nə baş verəcək. Arılar bunu tamam qurudandan sonra biz bunu əridəcəyik və təmiz, qatqısız, keyfiyyətli bir mum əldə edəcəyik. Bu da sənə zavrus. Koy partlasın, koy partlasın, koy partlasın.